Salam, hər vaxtınız xeyr olsun. Hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər. Bir neçə sualla bağlı istədim izah çəkim. Bu suallar keçən müəllimliyə qəbul imtahanında istifadə olunmuşdu. Mövzu və alt standart, yəni mövzunu verir, ona uyğun alt standart müəyyənləşdirməliyik və ya xuddakı alt standarta verir, ona uyğun mövzu müəyyənləşdirməliyik. Keçən bununla bağlı bir sual var idi ki, e, o suallar bax bu tipdə idi, buna bənzər tiplər idi. Təbii ki, bu tipli suallar hər fənnin e, özünə inteqrasiyanı, yəni, kurikulumun elə bir ki, fənlərə inteqrasiyası vasitəsilə bizə təqdim olunur. Məsələn, fizika müəlliminə fizika ilə bağlı, kimya müəlliminə kimya ilə bağlı alt standart əsasında mövzunun və ya mövzə əsasında alt standartın müəyyənləşdirilməsi suallar düşür. Mənim sizə təqdim eləyəcəyim suallar isə seçmədir. Müxtəlif fənlərdən bizə təqdim olunur. Gəlin baxaq, görək bu suallar nə haqqında. Əvvəlcə kanala abunə olmağı da unutmayın. Eee, başlayaq. Deyil, bioloji canlı orqanizmlərin orqanizmləri öyrənən elmdir. Burada bioloji elmi haqqında bir alt standart bizə təqdim olunmuşdur və biolojiya fənninin canlılar canlı orqanizmləri öyrənməsi haqqında verilən bir məlumatdır. Və bu mövzunu biz reallaşdıran zaman, bu mövzunu biz tədris ediyən zaman hansı alt standart bununla uyğunlaşmalıdır. Yəni hansı alt standartın reallaşması üçün bu mövzudan istifadə etmək mümkündür. Baxaq. Canlıların təsnifatının rol və əhəmiyyətini izah edir. Bu 6 standart şagirddən canlıların təsnifat edilməsini e, yəni tələb eləyir. Yəni bu bilik bacarıq bu tələb olunur. Amma bizim mövzumuz isə biologiyanın canlı orqanizmləri öyrənən bir elm olmasını bilməyimizlə bağlı bir mövzudur. Demək ki, biz bunun həm məzmununa, yəni məzmununa uyğun olan bir 6 standart tapbalırıq, həm də biz 1.8 ə elm sahələri ilə bağlı bir ə, alt standart müəyyənləşdirməli çünki bioloji fənninin özündən danışır. Onun içində gedən proseslərdən danışmır, yəni. Bioloji proseslərin xüsusiyyətləri bu artıq biologiyanın içində yerləşən bir şeydir. Bizə elm sahələri ilə bağlı bir şey lazımdır. Canlıların təsnifat sistemində, deməli A getdi, B də getdi. Canlıların təsnifat sistemində insanın yerini müəyyənləşdirir. Bunun heç bizim mövzumuzda heç bir əhəmiyyəti yoxdur. İnsan sosial varlıq kimi digər canlılardan fərqləndirir. Aidiyyatı yoxdur. Amma biologiyanı canlı orqanizmlər öyrənən elm olduğunu nəzərə alaraq biz elm sahələri ilə bağlı bir alt standart tapbalyıq. Onu E-də görürük. E-də yazıb ki, 111 canlılar aləmini öyrənən elm sahələrini fərqləndirir. Yəni bu mövzunu tədris ediyən, e, yəni bu mövzu məhz aşağıdakı, yəni E variantındakı standartı reallaşdırmağa xidmət edə bilər. Məzmununa da uyğun gəlir. Daha sonra keçək növbəti e, sualımıza. Növbəti sual görə nə haqqındadır? İkinci sual deyir ki, Manla dövlətinin yaranması, e, yüksəlişi Əyarlanma və yüksəlişi mövzusu hansı alt standartların reallaşması ilə xidmət edir? Yəni bu mövzudan istifadə edib hansı alt standartları reallaşdıra bilərik? Əvvəla bir də bu məsələyə diqqət eləyək ki, burada istifadə etdiyimiz standartlar Mono dövləti və ya qədim dövlətlər haqqında olmalıdır onun yaranma yüksəlişi, nə bilim siyasət ola bilər, inkişafı ola bilər. Ə, onun məsəl üçün tarixə hadisələrlə ondan bağlı ola bilər vəsait. yəni bu mövzuya, bu mövzunu xirimət eləyə biləcəyi alt standartları tapaq. mədəni əlaqələrlə cədvəl tə tərtib edir. belə bir standart ə, bu mövzunun həyata keçirilməsi üçün nəzərdə tutulmur. İllüstrasiya və yaxud muzey eksponatları əsasında sadə tədqiqatlar aparır. Aidiyyəti yoxdur bunun da. Niyə görə? Çünki bizdən istənilən Manna dövlətinin yaranma yüksəlişi ilə bağlıdır. Bu da səhv olacaq. Sonra C-də yazıb ki, qədim dövlətlərin daxili və xarici siyasətini izah edir. Bəli. Manna dövləti həqiqətən də qədim dövlətdir. Ona görə də Bu mövzunun, eee, bu mövzudan C-dəki alt standartı reallaşdırmaq üçün istifadə eləmək olar. Bir də D-də deyir ki, dövlətlərin yaranmasında, inkişafında tarixi şəxsiyyətlərin, məsələn, İranzu, Tomris, Atropat Roys run rolunu dəyərləndirir. Burada İranzu manna hökmədarı olubdu və bundan da çıxış eliyərək deyə bilərik ki, həqiqətən də bu D-dəki alt standart bizə təqdim olunan mövzunu ə nan uyğunlaşır. Yəni o mövzu bu 2 C və D-dəki alt standartları reallaşdırmaq üçün istifadə edilə bilər. 2-ci sualın cavabı B variantı olacaq. Daha sonra geldik nəyə? Növbəti sualımıza baxaq. 3-də soruşur ki, fərd, ailə fərd, ailə və kollektiv anlayışlarını fərqləndirir. Yəni bu alt standartla ailə və kollektivdə vəzifələrin əhəmiyyətini izah edir. Bu alt standartı biz reallaşdıran zaman hansı mövzudan istifadə eləyə bilərik? soruşur bizdən. Baxaq, gün rejimi mövzusu təbii ki burada gördüyümüz kimi bu mövzudan istifadə eləməyimiz heç uyğun gəlməz, çünki bizim heç alt standartımızın məzmununa uyğun gəlmir. Nəqliyyat vasitələri. Xeyr, məktəb qaydaları, xeyr. Təbii ki, ad üstündədir burada bu alt standartları aşağıdakı, yəni ailə və kollektiv müvəzzusu vasitəsilə reallaşdırmaq mümkündür. Cavabımız D variantıdır 3-cü sualda. Sonra geldik hansı suala? Növbəti sualımız 4-cü suala baxaq. Demək ki, 4-cü sual bizdən nəyə tələb eləyir? Digər hesab əməllərinin xassələrindən hesablamalarda istifadə edir. Verilmiş alt standart hansı mövzülə reallaşdırmaq mümkündür? Yəni hesab əməlləri nə ola bilər? Vurma ola bilər, sonra çıxma ola bilər, üstəgəlmə ola bilər və daha dərsu bölmə ola bilər, çıxma ola bilər. Bu kimi məsələlər nəyə aiddir? Hesab əməlləridir. Demə onların xassələrindən hesablamalarda istifadə eliyir. Yəni bura aid olan mövzu da məsəl hesablamalar vurma əməlləri, məsələn, hesablamama əməllərinin xassələri, bu kimi mövzuları biz müəyyənləşdirə bilərik. Ayə baxırıq. Vurma əməlinin xassələri. Elə cavabımız A variantı olacaq. Çünki elə birbaşa cavab üzərindədir sanki. Çünki ə, hesab əməllərindən biri vurma əməlləridir və bu mövzunu məhz 216 standartını reallaşdırarkən istifadə edə bilərəm. Səsịp yoxlamaqla məsələnin həlli mövzusu buna uyğun gəlməz. Kəsr hissələrdən danışmıram. Ədədin hissəsini tapılmasıdan danışmıram. Uzunluğunu ölçməsi bundan da danışmıram. Demək ki, doğru cavabımız burada A variantı oldu. 5-ci suala baxaq. İnsanın təsnifat sistemində yeri mövzusu hansal standartların reallaşmasına xidmət edir? İnsanın təsnifat sistemində yeri mövzusu hansal standartın reallaşmasına xidmət edir? Bunu soruşur bizdən İndi nədir burada əsas məsələ? İnsan digər canlılar, insan da bir canlıdır və digər canlıların içərisində bir mövqeyə sahibdir. Bizim də mövzumuz budur və bu mövzu deyir hansı alt standartları reallaşdıra bilər. Təbii ki, burada bir insan və ya hətta insanla bağlı olan bir alt standart olmalıdır, çünki digər canlıları nəzərdə tutmur. Və ya hətta insanı digər canlılardan fərqləndirəcək məzmunlu bir alt standartlar olmalıdır. Baxaq, canlıların quruluşunu öyrənmək üçün lazım olan əsas laboratoriya avadanlıqlarını fərqləndirir. Bu avadanlıqları fərqləndirməyin insanın təsnifat sisteminə heç bir ideyası yoxdur. Maddələr mübadiləsinin pozulma halını izah edir. Yenə də ideyası yoxdur bunun bizim alt standartımıza, mövzumuza daha doğrusu, bioloji proseslərlə də bağlı danışan bir mövzu deyil bu. bu. Bu mövzu insanın təsnifat sistemində yerindən danışır. C-D-yə baxıram. D-də nə deyir görək. Canlıların təsnifat sistemində insanın yerini müəyyənləşdir. Tamam, elə bir baş olaraq mövzumuza bağlıdır. Gətirərik Dni. Sonra insanın sosial varlıq kimi digər canlılardan fərqləndirir. Bəli, bu da tamamilə uyğun gəlir. Demək ki, doğru variantımız burada olacaq. D və E variantları. Niyə görə? Çünki bu həqiqətən də yuxarıda verilmiş insanın təsnifat sistemində yeri mövzusunu, e, yəni realla daha doğrusu o alt standartlara xidmət edəcək mövzuya aiddir. Növbəti bir sualımız da var. O sualımıza gəlin baxaq. Eee bir dəqiqə. Növbəti sualımız görək nə deyir. Növbəti sual 6-cı sual. 6-cı sual bizdən deyir ki, iqlim və onun yaranması mövzusu Hansal standartın reallaşmasından xəbər verir. Mövzumuz belədir: İqlim və onun yaranması mövzusunu biz həyata keçirdəndə zaman hansı alt standartdan istifadə olunacaq? 2.1.3 İqlimə təsir gətirən amilləri və dünyanın iqlimində baş verən dəyişiklikləri izah edir. Bu həqiqətən də iqlim və onun yaranması ilə uyğun gəlir. Ona görə də iqlim və onun yaranması mövzusu Məs A-da olan 213 iqlimə təsir edən amilləri və dünyanın iqlimində baş verən dəyişiklikləri izah edir. Alt standartı, e, alt standartın reallaşdırılmasına xidmət edir deyə bilərik. Tektonik xəritələrdə litosfer tavanlarının hərəkətinin nəticələrinə oxuyur. Bir növ əlaqəsi yoxdur. Günəş şüaları yer kürəsə düşmə bucağının dəyişməsi hesablanır, aidiyyəti yoxdur. Yer hərəkətinin nəticələri ilə həyatın inkişafı arasında əlaqəni adiyat yoxdur. Kartoqrafik təsvirlər üzərində hesablama apar adiyyat yoxdur. Biz iqlimdən danışırıq, iqlimlə də bağlı olan alt standart məs A-dadır. Doğru cavabımız oldu 6-cı sualda A variantı. Bu qədər, hörmətli müəllimlər, demək ki, bu, bu tipli suallarla bağlı çalışacağam ki, paylaşdığım qəbul tipli sınaqlarda istifadə edim.